Assalamu aleykum. Toldaşlar, yaşınız sizə yaş tutduğumu. Eee, bu gün mən azraq bir tem üstdə ortaqla şayda e, çıxarışlara çıxdım. Eee, bütün dünyavi xarakterdə hazır azdır, çoxdur, Xitayğa qarşı, Xitayğın iqtisadi yazay yürgüzüş e, deyəndəki e, siyasiyyətə oturuğu çıxıb qarışıqlıqla oturuş çıxıb hər bir dövlətlərin bəzən bir güclük etirazı üçrəyətənləri var Xitay qarşı. Bəziləri gerçi ancaq güclük bölməğindəki qismı işləyib Xitayğa qarşı bir ümumi vəziyyət şəklini atqan bir halatdır ki, kəyvatımız hazır. Ə, bəzən Qarxalla ə, Nimeden Қтайдын өзнінки тіжарэтлэрні чекіндүріп, мэбләхлэрні чекіндүріп, мэйли Кореяның, Японияның, Америкиның, Голландияның, мүштак, чых ішлапу вату ду. Мүшінда мәзгілдэ, Қтайла ним қу вату ду. Демкратиячы

Aşağıda e, bir e, konferansı oldu da hem de şey bir iş cereyanda bunda bir iş oldu. E, Sunjun senin ki e, bir e, sözlügen sözüylen bir makalesini şu ya da e, başka tılda bir sin misal kaldı. Ağan deme aşı makalanı bir köygen bozam e, desem bir nusksini, e, duruk, Aşın, işçi de, bir bir ko'zimga chiliqdida ajoyib bearom bo'ldim chunki bizni orimizda bo'layotgan ishlar ashula xitoy palooa tatii bilan bizni kontrol qilib k munday debdi a man kitob o'qish bakomroq inqilob qilish momroq inqilob деген nima deb so'rabdi qarshi адам. so'rasa inqilob деген

Әгер жидәл осы әйлі календар, жидәл календарыны мұнда қарап бақсаңла, ой, бірдәм доппы жиделе, бірдәм біллет жиделе, бірдәм о жидәл, бұ жидәл, мәдіниетіні қоғдаймыз, ә, ә, аны қоғдаймыз, маны қоғдаймыз, тіл езіқіні қоғдаймыз, зимінің оса, зімінің қолыңды мұстақыл, зимінің болса, немені қоғдайамайса, немілі әні қыламайса, Әш сүнжің сән мұ, әшті дәппердіке, Қаліхны на айты, надан қалдырыш керек? Милятланын ке уйгалаты сахлишын үшчын мадин'ят, мәдініет, мадин'ят, мәдініет, мадин'ятли дисан, милий исиятны хозгайдан бір тимын ташлапасан, шуны ғачап, ол тарай варды дар тиканду. Біз нэх шуну мақсулей. Біз шуна қыб ғо, hozir deymanman ha san shu lagerni chaynab o'tiran ogda xitoy qoi demokratiyalashtirgan jogda qandaq qilibm xitoy o'rilgan vaqtida parchalangan vaqtida qandaq qilbmiz dunyo vaziyati xitoy virusniki manbasi nadin chiqqan degan shun bilan bo'lyotgan oda san nemani chaynab o'ltiryapsan deganga savol qo'yib boqqan masalan robiya qodir to'grliq o'tirg'ichq

Çünkü özellikle içilip kalıdı. Şunu için azraklı bir işini kılış ilgirleş bu an aman a, palancını tıllaş, pokuncını tıllaş başınıp gitirdi. Çünkü sen aşının olan can baksa niçin evlat can baksa, ana, bala, kıyırında o nevri çevir hemen Uyghur'un davası akıllı can Vatkan, bir top insan var. Yalgan diyen meyse. Çünkü enne beş koldak neslerin var. Yalgan diyen meyse. En mi şunun topladık. Eyle maz geple. Özağının kızların var ya. Ben bir silahının kulukun hoşakıdığan Türkçini bir şirkini arlaştırıp sözlüsem kulukunla yıkımlık anlandığı akşaydı. He. Şunda adam. Uyghur medeniyeti deyiş gitse. Hakkı dopu takdım kılıç ton keyi gizli şüylem. Meşgul. Hak nim kuvatıdı, Hıhtay nim kuvatıdı. Yana aş Uyghur'nun nasıl seni? Hıhtay. He, mustaqıllık telep kıldığın kandak kandak milletle ba, digen nesle ba. Aşının işi de Uyghur ba, Kibet ba, Mongol ba. Şunu da vatıdı. Dekhe özününkileri ba. Ağabey, Şanghaylıkla eğer de mustaqıllık xujaliklar mustaqillik talab qilsa qandaq qilamiz deb shuni tahlil qilayotganch san jidallan o'ltiryotsa e lagerni chaynab o'ltiriyotsa chaynab o'ltiriotsa batbat i haklanman deb turib ey torni ba narsalani opon indi hayklar te beramu na degand bir svayli javlon degan uma chiqib o'tirib

bu degan nimi degankin achchiq bir kinoyaa anan kekin he degan o'tirga tashlab qo'ydinglar endi jimjit yo'qolib ketdi xuddi kampi yumshoq kampitaqasidek chunki yaponiyaga kelgan anvarasan degan kopalaniki dadisi bor unin bundoq chiqqanda anikini tezda yeb ketdi chunki a ichilib qolsa bo'lmaydiya shundaqq yo deb qo'shib qo'ysak

Çetelikler nim kuatı da Xtayn gerek. Burun manda manda boğan. Sovet işbağının parçalışını ilgiri kimler kimler nimiş kıgan. Kaysi siyasi yolla. Aşı gorba açıp bula şunda yıkın alet ki nimini köz tutturup. Bir yüzünü köz tutturup. Onan ki parçalışı kanlıq bir əsilən qoşqan dert durup. Tınmay sözler batan çetel siyasi yolları var. Ne? Mətkəbətlərinim buvadı. Onaqə könül bölməyidi. Elə qı itmişiklərinki işte o şərədə deyilə o neçə yüzləb elə qı. Xitayının deyilən palanı başlıqları yuqur dərci lik əmaldarları bu şü Avropanı, qərb əllərini kəzip çıxdı. O vaxtda hamımız üçə fikr getdi, kollektiv işte, qayıb oldu. Elə yalanı namayiş qılıb otdurub qırk getdirdigənlər, yox. chiqmaymisa chiqamaysa xitoy hukumati qandaq qiludu voy g'arib pallarni tillaydiu tillaydi lekin o'zlarini pullari nada chetel bankilarda iqsot orqali xitoyning qoi agarda hokimat қоқмайдыған bo'lsa четал bankilarda

Сыртті нимбу вату ду, аа, Қытай демкратиячилар нимиш ку вату ду? А, уйгуртырлыкла, улағы маслыш нимиш ку вату дарс бер уйгурга? Эх, артусла, Қытайғы тәккіні ва му, Қытайны ағыны ва му чык? Эй, қысын, яны айшы дугам? Эй, аллах азғасын, дакып отырғы

чулып Демократия, Демократия, яны бер неме дейсе, Демократия деген неме? Анада көнде мылләтчилік деген неме? Милләтчилікті ташлап берсең, хыды мустақыл булса, әлегә миллитіңне құрды ямайдығанда тортышып қалса, орын татып әлегі Женин азыр чиктүрғандай ашындах ташы гаттағын қысымы, яни олтру-о-о-о-оп, инәк жүләб, ки-ки-ки, ка-ка-ка, күлішіп, олтышіп гицсэ, біздэк-бэхтэк миләт йоуқ дуниада. Зиміні қолыды миләтләнім қыладыған ішләни сила-кыл-сила. Хоскүнла

Якында мен бер башка бер дәүләттик бир сенең бер ишеге аралашкантып аш-аш тактаydı. Ой, полны җыгы дигән җыгыбыз. Баллагым атап пул бегән, лекин нимышы бу киемләрне әпәрмәйды, монда кылмайды, монда кылмайды. Тамак качыларның ич и boş шунда бер адди чиктал тухмыны pişир койып, бу кичек бал дигән ай 7 саат, 8 саат ястыды турса дип. Ашыныңга ойлап калдым бу ягыт немыш кылсылар дисе, балларга эшләтмәмесезләр дисе, уй коох китеп дигәнбез, Туркиядә яшәшгә ярдәмдә қийнилеп тәйти. Мия кеп тирамҗылык кырышкымы шунда эпивала вакан. Баздым деп китмәй, Худаямдым безгә шу кеммигене, irtibat, Алланың irtibat кеммигене чу бигә эмас

Qandaq mediyala çıxırdımışda yalan xəbərləri izdin baxsanlar bilərdə. Erkin Asiya çıxırdı, Uyğur Argentina çıxırdı. Yəni biz Faytımdaq yazığı deyəndə. Onu yalanı içilib qalan vaxtda, qandaş məğə vaxtda, o bu çıxım Xitaydan uyunu. Xitay yazdıqan bu çayna vaat qalanlar kimi. Öyləşbəyinlər. Mə miyəniç işlətməyəsirə. E? Dördlük gedədu. Dördlük eləki axloqiy kamtuklik deganga o'xshash do'dlishib ketu ba'zan odamlarni tolstoyni so'zi bo'yicha ba'zan odamlarni azaqli nber i qahramon o'ti chiqirei shultiq ichiikan qong'i miynab shultiq la. qahramon otiludi Elm də bir sürgün hökumət nə bir bir işlər qılış qıb başlanğana man almandaq mandaqda durub, elik artistlər çıxıb oynaydı. Hə, oynasa onunqımı çaynaperdigənlər ba. Xitayğı təkken nimilər? Xitayını oğğan, o şundaq əjish-məjishlə, o şundaq gözboyamçılıq qımay nimiş qılıdı. Sürgün hökumət birlə tursa, ular nimiş qılıdı dedinizsə. Əşinə də poxlasa şüyərgə çivin olış idi kən. Mışdaq. Oylaq peqinlər xalqara vəziyyətni bir az bir şun peqinlər görə peqinlər. Onlardan kin Xitay demqratiyachıları nəmish qıvatdı, Uyğur tirlik demqratiyachıları nəmish qıvatdı. Onunı sual qoyp peqinlər. Xitaycı özünə məbudlərni

axlushimizni biroz bir yig'ib avatta biz hammamiz qoron e qoldi pisikijadan e, uydailarni ko'risholmay e, shunda o'tib ketimiz uni bunikiga duo qilib qo'yib yetti o'tkizmiz deb ashunda degii qancha yil bo'ldi ad bo uni buni cheqiib qo'yib uni buni qistirib qo'ymaydi hukimat huqa isboti bilan chiqsa uya buyalarga

kunchiqirib qo'ydi mayli obl tavakkul degandan kiy birmushu turkiyaik o'lmalar birligidin tutib a shu sherkatlar ishonmasang sinabboq kelishib ol deb chiroyli chiqirib qo'ydim obo tavakkuly yaxshi xizmat ishlanglar bo'lmasa bosqinchilik qilgan tutib hamd unday narsalar bakomroqusila Şunu özün sözünə gətirdim. Buldu qeyrəndaşlar anca büçkəllərlə işlətib qoyunlar. Hə, xalqara vəziyyətini nəmish qıvatadı. Xitay demokratiyacılar nəmish qıvatadı. Uyğur tilli Xitaylar nəmish qıvatadı, qandaş gözboyamçılıq qıvatadı. Öyləşbə qınlar. Əndi qandaş kalendardakı qandaş məzmunlu oturuş çıxdı, onu baxıb gedib görümüz gə, ha? Rahmat sizlərə.